Zurab Jvanya adına Dövlət İnzibati Məktəbinin Marneulu Bölgə Tədris Mərkəzinin növbəti məzunları var. Kursu bitirdikdən sonra ictimai məmur və pedagoglara təntənəli şəkildə sertifikatları yerli hakimiyyət nümayəndələri təqdim etdilər. Gürcü dili evinin koordinatorunun sözlərinə görə 75 dinləyicidən 61 nəfəri kursu uğurla keçib. Kurslarda 75 nəfər iştirak edirdi. Onlardan 61 nəfəri sertifikat ala bildi. Özünü idarə nümayəndələri arasında icra başçısı, onun müavinləri və Sakrebulonun sədri tədbirimizdə iştirak edirdilər. Marneulinin yerli hakimiyyəti bizə hər cəhətdən yardım edib. Mərkəz Azərbaycanlılar, ermənilər, ümumiyyətlə milli azlıqlar üçün çox faydalıdır. Bu kurslarda iştirak eləməklə dövlət dilini mənimsəyirlər. Kursların sayı artırlarsa, bu dərslərə daha çox dinləyici qoşularsa, daha səmərəli nəticə verər. Kursu mən də keçdim. Dərslərdə mütəmadi iştirak edirdim. Dərslər yüksək səviyyədə tədris olunurdu. Hər bir məzuna uğurlar arzulayıram. Daxili İşlər Nazirliyinin Samsxi-Cavaxeti bölgəsindəki əsas şöbəsinin Axalsixi nümayəndəliyinin əməkdaşları operativ informasiya əsasında apardıqları istintaq nəticəsində 1978-ci il təvəllüdlü vətəndaşı qeyri-qanuni ağac kəsmə faktı ilə saxlayıblar. Hüquq mühafizəçiləri 22 ədəd 5 metr uzunluğunda olan odun avadanlıqlarını aşkar ediblər. Axalsixi rayonu Boli kənd ərazisində yerləşən ağacların qeyri-qanuni kəsilməsi faktı əsasında bir nəfəri saxladıq. Onu idarə etdiyi yük avtomobilindən qeyri-qanuni kəsilmiş 42 ədəd 5 metr uzunluğu olan odun məmulatları aşkarlandı. Qəlvəçauri rayon polis idarəsinin Qonyodakı şöbəsinin əməkdaşları operativ apardıqları istindak nəticəsində 1981-ci il təvəllüdlü Türkiyə vətəndaşını küllü miqdarda narkotik vasitələri qeyri-qanuni almaq və saxlamaqda ittiham eləyərək saxlayıblar. Onu hüquq mühafizəkarları narkotik vasitələrini Türkiyədən Gürcistana gətirən zaman Batumda hava limanı döngəsində saxlayıblar. Batumda hava limanı yolunda Türkiyə vətəndaşını saxladıq. Onun üzərindən 50 həb narkotik vasitə və marixuana çıxdı. İstintaq qeyri-qanuni küllü miqdarda narkotik vasitə alıb saxlama maddəsi ilə davam edir. Daxili İşlər Nazirliyi tərəfindən ailədə şiddətə qarşı yönləndirilmiş şiddətə yox kampaniyası nəzdində elan olunan müsabiqədə qalib olan İvan Cavaxşvili adına Tiflis Dövlət Universitetinin tələbələrinə universitetin rektoru Vladimir Papava şəxsən etiqad namə verdi. Daxili İşlər Nazirliyi ailədə şiddətə qarşı müxtəlif kampaniyalar, layihələr həyata keçirir. Biz müsabiqə də elan elədik ki, bu müsabiqədə jurnalistlər, tələbələr də iştirak edirlər.